Avqustun 31-də ABŞ və NATO-nun Əfqanistandan geri çəkiləcəyi ilə bağlı qərarından sonra sürətlə daha çox əraziyə hələ keçilməyə başlayan ekstremist Taliban qüvvələri İran sərhədində yerləşən Nimroz əyalətinin mərkəzi Zarancı ələ keçirib. Taliban ölkənin şimalında yerləşən və Türkmənistanla sərhəd olan Cüzzan vilayətinin mərkəzi Şibirqanda da nəzarəti əl alıb. Fransız xəbər agentliyi IFA B-nin yaydığı məlumatda qeyd edildik ki, Türklərin yaşadığı Şibirqan tamamilə ələ keçirilib. Taliban döyüşləri şəhərə girib və oradan nəzarəti əl alıb. Əksəriyyəti Türkmən və Özbəklərdən ibarət olan yarım milyondan çox insan Şibirqan şəhərinin mərkəzində məskunlaşıb. Məlumatlara görə Şibirqan tam nəzarətə alınarsa, iki fərqli bölgədə iki əyalət mərkəzləri də 24 saat dərsiində Talibanın nəzarətinə keçəcək. Abiş rəhbərliyinin Talibanın sürətlə irəliləməsi fonunda bölgəyə B-52 bombardimançı təyyarələri və AC-130 dəstək təyyarələri göndərldiyi bildirilib. Böyük Britaniyanın The Times qəzetinin yazdığına görə, uçan qala olaraq bilinən təyyarələr Qətərdəki Ərəbistan dənizindəki Ronald Reagan təyyarə gəmisindən havaya qalxaraq Əfqanistanın Qəndaha şəhəri ətrafındakı Taliban qüvvələrini hədəf alıb. ABŞ-in hava dəstəyinin azalması Əfqanistan ordusunu müdafiəsiz hala gətirdiyi iddia edilsə də, Amerika bu ölkədəki hərbi iştirakını və əməliyyatını 31 avqustda tamamlamağı planlaşdırır.